Bismillahirrahmanirrahim ve bih nestaein innahu hayrun nasirin ve muin. Sallallahu ala seyidina ve nebiyna Muhammed ve alihi't-tahirin. Salamun aleykum ve rahmetullah. Bugünkü dərsimiz keçən dərsin davamı olaraq xaligiyyətdə olan tevhid barəsindədir. İşara olundu ki, tevhidin müxtəlif dərəcələri var. Zat məqamında ə e, sifətlər məqamında, o cümlədən Allahın fiilləri məqamında təvhid ki, bunun barəsində keçən dərslərdə məlumat verildi və deyildi ki, e, təvhidi xaligiyyəti, yəni Allahın öz e, necə deyirlər, xaligiyyətində olan təvhidi bütün İslam alimləri qəbul edirlər. Və hər bir müsəlman alimindən soruşsan ki, Allah mütaal xaligiyyətdə vahiddir. Bunu e, yeşik dilliklə hamı müsbət cavab verəcək və qəbul edəcəklər. Lakin xatuhi dər xaligiyət, yəni xaligiyyətdə olan təvhidi barəsində bunun təfsiri və izahı barəsində ixtilaf var idi. Yəni hər bir alim və bütün İslam alimləri qəbul edirlər ki, yeganə varlıq olan e, ki, öz feillərində heç bir varlığa ehtiyacı yoxdur və müstəqildir və e, müəyyən təsirlərə məhalliştir, heç bir varlıqdan kömək almadan. Bu varlıq ancaq və ancaq Allah Mutaalidir. Lakin xoligiyyatda olan təvhidin izahında bəzi fikir ayrılıqları vardır. Məsələn, əşəirənin fikrincə düzdür bu keçən dərslərdə izah olundu, amma yenə təkrarlayırəm önəmli olduğu üçün. Əşairələrin fikrincə tohid-i əf'ali mənası o qədər genişdir ki, və bu məna hətta insanların feillərini də əhatə edir və hətta bizlərin təbii səbəblər kimi gördüyümüz bu aləmdə olan səbəbləri də əhatə edir. Belə ki, aləmdə heç bir varlıq təsirə malik deyil. İstəyir bu təbii səbəblər olsun, istəy irsananın ixtiyarı feilləri olsun. Ümumilik ümumiyyətdə Allahdan başqa heç bir varlıq istəyir müstəqil, istəy qeyr-müstəqil, istəy vasitəni, istəy vasitəsiz heç bir varlıq təsirə malik deyil. Amma onlardan soruşanda bu əşairələrin fikridir. Və amma onlardan soruşanda axı hal-hazırda e, külək əsir, küləyin səbəbinə E, buludlar e, göydə pərakəndə olur, hərəkətə gəlir. Axı bu küləyin necə deyirlər, e, sayəsində oldu. Külək bu təsiri qoydu ki, buludlar hərəkətə gəlsin. Və yaxud nə qədər ki günəş çıxmamışdı, hava qaranlıq idi. Günəş çıxdıqdan sonra hava işıqlanır. Atəş yox idi, isti də yox idi. Atəş olandan sonra istiliyi də oldu. Axı bu təbii səbəbləri siz necə inkar edə bilərsiz? Bunlar deyili xeyr bunların özündə də yeganə təsirə məalış olan Allah mütəalidir lakin Allahn yəni isə terminoloji baxımdan da belə deyirlər adətullah yəni Allahın adəti belədir ki nə vaxt atəş olanda kənarında istiliyi də olur hər vaxt günəş olanda kənarında işığılıq da olur hər vaxt külək olan olanda burudların hərəkətə gəlməyi olur və bu kimi şeylər bu diqqət edin əşairə tōhid-i əf'olidə Xolgiyyətdə olan təvhiddə o qədər mبالığa ediblər ki, hətta, yəni ifrat ediblər, nə ən ki mبالığa. İfrat ediblər ki, hətta təbii səbəbləri inkar ediblər və bunun nəticəsində insanları da öz feillərində ixtiyarı feillər, ümumiyyətlə in ixtiyarı feillər qəbul etmirlər. Yəni insanlar da öz etdiyi işlərdə istəy iradəət olsun, istəy məsiyyət olsun, heç bir Necə deyənlər, ey qudratə məulic deyil, insan heç bir təsirə məulicdir. Bu fiilləri edəndə Allah Mütəalə özüdür və bu nəzəriyyənin nəticəsi cəbriyədir ki, inşallah biz ixtiyar və cəbir bəhsində bu hakda geniş danışarıq. Amma ikinci nəzəriyyə Mütəzilələrin nəzəriyəsidir ki, bunların fikrində onlar, yəni Mütəzilələr təbii səbəbləri qəbul edirlər və Quranda da ayələri var. Əlbəttə bu Quran ayələrin əşərilər də görmüşlər. Lakin onlar necə edirlər? İzah edirlər. Öz fikirlərinə uyğun olaraq təfsir edirlər. Müteəzilələrə burcu təbii səbəbləri vardı. Allah Mutaal necə tam səbəbə maliçdirsə, tam təsirə maliçdirsə, bunun kənarında bəzi varlıqlar vardı müəyyən təsirlərə maliçdi. Lakin bu təsirlərdə İnsanlar müstəqil değillər. Üzr istəyirəm, təbii səbəblər müstəqil değillər. Yəni tam təsirlə maliç değillər. Buna təsiri verən Allah-ı Mütal'dır. Amma onlar inkar etmir ki, külək məsələn hərəkətə gətirir buludları, ağacları və bunlar inkar etmir ki, atəş yandırmaq, necə deyirlər, təsirlə maliçdir, xüsusiyyətinə maliçdir. Bunu qəbul edirlər, lakin deyirlər ki, bu səbəbi səbəb edən Allah mutal idi. Yalnız və yalnız mütezilələrin fikri insanların ixtiyarı, feilləri barəsində imomiyədən fərqlidir. Mütezilələrin nəzəri budur ki, insanların ixtiyarı feillərində onlar buyururlar ki, insan iki cür feili vardır. Bir qeyri-ixtiyari, bir də ixtiyari feillər. İnsanlar öz ixtiyarı feillərində tam müstəqil ididilər. Allah Mutaal'ın necə deyirlər buna? Heç bir qarışacağı yoxdur. Yəni necə Allah Mutaal bütün feillərində tam müstəqillidir. Heç bir varlıqdan kömək almadan bu işləri görür. İnsanlar da özlərinin yalnız və yalnız ixtiyarı feillərində budurədir. Bu baxımdan da elə müəttəzələrə mufəvvizə də deyilmişdir. Mufəvvizə, yəni Allah Mutaal ixtiyar işlərinə tam olaraq bunu qoyub insanların öz öhdəsinə və insanlar nə bilirlər, edirlər. Yəni burada Allahın heç bir təsirə maliçliyin qəbul etmirlər. Təbii ki, bu da yanlış nəzəriyyədir. Amma İmamiyyyənin nəzərində, Şii alimlərin nəzərində tovhidi əf'alinin əf əf həqiqi, yəni feillərdə olan tovhidin həqiqi mənası budur ki, Yeganə təsirə məalış olan varlıq ancaq və ancaq Allah-u Ta'ladır. Və bunun kənarında bəzi təbii səbəblər də vardı. Və bu təbii səbəblərin səbəb olmağında biz qəbul edirik və insanlar da öz feillərində ixtiyar sahibidilər, orada da müəyyən təsirə məalışdildilər. Lakin insanlar öz ixtiyarı feillərində belə on ixtiyar sahibi deyillər. Yəni Allah Mütal istəsə onların da qarşısını ala bilər. Lakin təklif məqamında Allah Mütal bu ixtiyarı insanlara verib və yolu da göstərib. Quranda ayələri var. İnna hədəyinə xəsbil, in maşkur və in ma kəfur. Biz düz yolu göstərdik. Sən ixtiyar sahibisən. İstəyirsən yaxşı iş görəsən, istəyirsən pis iş görəsən. Bəs əgər Quranda bu cürə necə deyirlər ayələrimiz varsa, nə üçün əşərilər təvhid əfəllə bu qədər ifrat ediblər və nə üçün müəttəzilələr insanı tam muxtar biliblər. Bunların səbəbi vardı. Əşəirələr fikirləşiblər ki, əgər biz e, təbii səbəbləri qəbul etsək, külək müəyyən təsirə malikdir, su müəyyən təsirə malikdir, falan şeylər müəyyən təsir. Əgər bunu qəbul etsək, sanki Allahın təvhidi əfəlisin necə deyirlər məhdudlaşdırmışıq. Bu səbəbdən Allahdan başqa heç bir necə deyirlər səbəbin səbəb olmağın təsirə mülahik olman qabiliyyət etməyiblər. Amma mötəzəlilər nə üçün deyirlər ki, insanlar öz ixtiyarı feillərinə tam muxtardılar, tam ixtiyar sahibi idilər, onun da səbəbi budur ki, təbii ki ə bir məsələ var. Bu məsələni də həll etmək çətindir. Elə bunlar da həll edə bilmədikləri üçün və Əhləbeyt imamlarına müraciət etmədikləri üçün bu yanlış nəzəriyyəni qəbul ediblər. O da budur ki, əgər biz qəbul etsək ki, insan feillərində Allahın az da olsa təsiri vardır, vasitəylə və yaxud da vasitəsiz, burada da biz görürük ki, insanlar bəzən ixtiyarlarından sui-istifadə edirlər və qəbih işlər görürlər, pis işlər görürlər. Əgər desək ki, Allah Taala da burada təxəllatı vardı, bu surətdə qəbih işlərin necə deyirlər, az da olsa nisbəti verilir Allah Mütəalla. Bu məsələni həll edə bilmədikləri üçün məcbur olublar ki, insanların öz ixtiyarında təffizə qəbul ediblər və Allahın necə deyirlər, təsirin inkar ediblər. Lakin bizim e, imamlarımız bu məsələni həll ediblər, buyurublar ki, la cəbir biz cəbir qəbul etmirik əşərələr kimi, vəla təffiz təffiz də qəbul etmirik. Bəli əmrün beyinəl əmri, bəlkə bunların arasında olan 2 dənə əmrdən birin qəbulu, əmrün beyinəl əmri, yəni iki əmrin arasında olan başqa bir 3-cü bir mənanı qəbul edirik. O da 3-cü bir mənada budur ki, Allah Mutaal müstəqil olaraq heç bir varlıqdan kömək almadan, necə deyirlər, eee, müstəqil təsirə malikdir. Lakin bunun kənarında bəzi səbəblər də vardır, lakin bunların səbəb olmasında Allah Mütəalidir. Müsəbbibül əsbab, yəni səbəbləri səbəb edən Mütəal Allahdır. Allah bunları edib və həmçinin insanlar öz ixtiyarına, bəli, müəyyən təsirlə malikdirlər, lakin tam müstəqil deyillər. İnsan öz Allahutaala ixtiyar verib. İnşallah biz bunu cavablandırırıq. Qəbihlər məsələsini, cəbri ixtiyar bəsində bu məsələ həll olacaq inşallah. Lakin düzgün təfsir xaligiyyətdə olan və feillərdə olan təvhidin düzgün təfsiri budur ki, yeganə varlığı ki, müstəqil olaraq təsirə məhalisdir. O ancaq və ancaq Allahutaaladır və Allahutaalın kənarında bəzi səbəblər də vardır ki, necə deyirlər bunlar müəyyən təsirə malikdir. Mən Qurandan bir neçə dənə ayəyə işarə edim. Allah Mutaal e, diqqət yetirin. E, Bəqara surəsinin 22-ci ayəsində belə buyurur. Əuzu billahi minəşşeytanir rəcim. Vənzələ minəssəmâi mə'an fa xəraca bihi minəssəmârâ rizqallakum. Allah Mutaal çöydən e, su nazil etdi və su necə deyirlər e, vasitəsilə müxtəlif meyvələri sizə ruzi olaraq ə e, xaric etdi və yetişdirdi. E, sizin ixtiyarınızda qoydu. Və diqqət, Allahu Müteal özü Quranda bu meyvələrin yetişməyində suyun təsirə malik olmağın çatdırır. Bəs məlum olur ki, suyun müəyyən təsiri vardır və bu təsir inkar olunmazdır. Lakin suya bu xüsusiyyəti verən, bu təsiri verən kimdir? Allahu Mütealın özüdür. Başqa bir ayədə e, Rum surəsinin 48-ci ayəsi Allah Mutaal buyurur: "Allahul laz yursilur riyah fa tusiru sahaban." Allah Mutaal necə deyirlər, küləkləri göndərir. Burada küləkləri göndərməlik birbaşa Allahın özünə isnad verilir. Lakin davamında fa tusiru sahaban, bu, bu küləklər buludları pəraşəndə şəkildə necə deyirlər, göyün üzərinə yayır. Burada nisbət, yəni bu buludların hərəkətdə gəlməyi nisbəti verilib küləyə. Bəs küləyin bu cür təsirə məalic olması Quran baxımından, Quran mantiqinin əsasən qəbul olundandır. Lakin bu küləyə bu təsiri verən kimdir? Allah Mütalidir. Və həmçinin Allah Mütal Quranın e, Həd surəsinin 5-ci ayəsində e, bu yerin necə deyənlər e, münbit olmağında və meyvələri vücuda gətirmə suyunun xüsusi e, təsirə məalic olmağını çatdırır. Həmçinin Bəqara surəsinin 261-ci ayəsində Allah Mütal buyurur ki, Məsəlül-lezeyne yunfiquna amvalahum fi sabilillah kemesal habbatin anbatat sab'asanaabil O şəxslər ki, öz mallarını Allah yolunda infaq verirlər, bunlar bənzəyirlər o bir buğda dənəsinə ki, 7 dənə sümbülü vücuda gətirir. Diqqət edirəm Allah Mütalə burada 7 dənə sümbülün vücuda gətilməyin birbaşa vasitəsi olaraq nisbət verib nəyə? Buğda dənəsinə. Bəs məlumdur ki, buğda dənəsinin 7 dənə sümbülün vücuda gətirməkdə təsiri vardır. Lakin bu təsiri bu buğda dənəsinə verəndə Allah Mütalənin özüdür. Bəs nəticə alır ki, Quran baxımından e, Nə bəzi necə deyirlər, bu alam, təbiət alamında gördüyümüz bəzi şeylər xüsusi təsirə məalışdır. Bunların təsiri inkar olunmazdır, lakin bunların təsirə məalış olması Allahın feillərində olan təvhidlə heç bir ziddiyyəti yoxdur. Çünki bunları təsirə məalış edən varlıq da Allah Mütəal özüdür. Bəs bura qədər əşairənin nəzəriyyəsi qəbul olunmazdır Quran məntiqinə əsasən. Həmçinin bəzən də görürsən, e, bəzi feillər var ki insandan baş verir, bunları Allah'a nisbət verməyəlik, nədir? düzgün deyil. Yəni insan yeyir, insan içir, insan yatır. Yəni nəzrul Allah yeyir. Bu yeməyliyi xüsusiyyəti insanın xüsusiyyəti. Bu feilləri, xüsusən ixtiyari feillər Allah'a nisbət verməyəlik düzgün deyil. Bəs məlum oldu ki Allah Mutaal öz feillərində vahiddir. Heç bir varlıqdan kömək almır və Allahdan başqa bütün səbəblər müəyyən təsirlərə məhəl qoymaqlarına baxmayaraq e, öz təsirlərində Allah'a bağlıdılar. Və salamun aleykum və rəhmətullah və bərəkatu